Hər vaxtınız xeyir əziz dinləyicilər, CBC FM-i dinləyirsiniz, mikrofon qarşısında Tural Əliyevdir. Bugün Xocavənd rayonunun Hadrut qəsəbəsinin işğaldan azad olunduğu gündür. Ötən il sentyabrın 27-sindən başlayaraq Azərbaycan ordusunun həyata keçirdiyi əks hücum əməliyyatları nəticəsində Hadrut qəsəbəsi oktyabrın 9-unda düşmən tapdağından azad edilib. Həm söhbətim şəxsiyyətinə böyük hörmət bəslədiyim dəyərli millət vəkili Aydın Mirzəzadədir. Aydın müəllim, hər vaxtınız xeyir. Salam, xoş gördük. Aydın müəllim, Hadrut əməliyyatının şanlı qələbəmizdə əhəmiyyəti barədə sizin fikirlərinizi öyrənək. Bu, kifayət qədər böyük bir hadisədir. Cəbrayıl rayonundan işğaldan azad edildikdən sonra Hadrutun işğaldan azad edilməsi artıq Azərbaycan Silahlı Qüvvələrinin Ermənistanın Azərbaycan işğal altında saxladığı torpaqların əsas hədəflərini bir-bir işğaldan azad etdiyinin göstəricisidir. Cəbrayıl, Hadrut, bunlar hamısı mürəkkəb coğrafi reliefinə malik olan ərazilərdir. Və bunların işğaldan azad edilməsi həm böyük məharət, həm də çox təsir küməyən qədər işçilər tələb edildi. Amma minimum işçilərlə Azərbaycan Hadrut qəsəbəsində işğaldan azad edildi. Hadrutun işğaldan azad edilməsi sonradan artıq Şuşa istiqamətində hərbi əməliyyatların davam etdirilməsi və noyabrın 8-də artıq Şuşanın işğaldan azad edilməsindən gətirilir. Bir dermənlərdə belə bir təəssürat yaranmışdı ki, onlar 30 il ərzində çox möhkəm hərbi sədlər yaradıblar və Azərbaycan heç zaman bunu keçə bilməz. Həm yüksəkliyi nəzərə alaraq, həm onlar həmin əraziləri özlərinin doğma ərazisi hesab edirdilər. Amma göründüyü kimi, heç də Azərbaycan ordusu üçün alınmayan qala yoxdur. Bəli. Digər tərəfdən Hadrutun özünün müdafiəsinə Ermənistan elə də bir böyük müqavimət göstərmədi. Hadrutun alınması onu deməyə əsas verirdi ki, çox qısa bir zamanda Azərbaycan ordusu artıq sərhədlərinə çıxa bilər. Həqiqətən də Hadrutdan sonra Füzulinin, Zəngilanın, Qobatlının alınması baş verdi. Laçın dəhlizi artıq Azərbaycan ordusunun nəzarəti altına keçdi. Və s. və s. Artıq oktyabrın 4-ünə Cəbrayıl işğaldan azad üçündə su qovuşan və sonra Cəbrayıl işğaldan azad ediləndən sonra indi məlum olur ki, Ermənistan hakimiyyətində Azərbaycan ordusunun güclü olduğu təəssüratı yaranır. Və Hadrut əməliyyatından əvvəl də Ermənistan başnaziri Rusiya prezidentinə zəng edərək şərtləri qəbul etməyə hazır olduğunu bildirdi. Amma əsas şərti Şuşanın qeyri-şərtsiz azad olunması şərtini isə onlar qəbul etmək istəmir. Ona görə də müharibə noyabr ayına qədər davam etdi. Aydın müəllim, Hadrutun azad olunması Azərbaycan ordusunun mənəvi psixoloji ruhunu da yüksəltdi. Yeri gəlmişkən bunu da qeyd edək. Azərbaycan ordusunda mənəvi ruh həmişə yüksək idi. Çünki Ermənistan əskərindən fərqli olaraq Azərbaycan əskəri öz torpağında idi. Öz torpağını azad edirdi. Bəli. Heç də təsadüfi deyil ki, hətta 44 günlük müharibə dövründə biz vaxt daşırıq. Bu və digər əskərin və yaxud da zabitin əslən işğaldan azad olunan kənddən olduğunu və hansısa bir dağıntının yanında duraraq mənim atam buradandır, bu mənim baba evim olub kimi video görüntülər yayılır. Yəni Azərbaycan əskəri öz torpağını azırdı. Ermənistan əskəri üçün bura yad idi. Zorla gətirilən əskərlər imkan olduqca qaçmağa çalışırdılar. Məsələn, məlum oldu ki, müharibə dövründə 10 min əskər fərar olub. Bu hələ rəsmi rəqəmdir. Bəli. Nəinki əskərlər, hətta zabitləri, generalları belə fərarlı edirdilər. Şuşa ətrafında gedən döyüşlərdə ora böyük iddia ilə gəlmiş keçmiş prezident Serj Sarkisyan, keçmiş müdafiə ərazisi İrəm Nahanyan tələsi oranı tərk etdilər. Azərbaycan ordusu ilk növbədə vətənə bağlılığı ilə seçilir. Eyni zamanda maddi texniki təcrizatı, təlimlərdə silahlara yiyələnmə vərdişi də kifayət qədər yüksək səviyyədə idi. Və Ermənistanın vətən müharibəsinə qədər ən böyük qorxusu Azərbaycan nə baxsa hərbi əməliyyatlara başlayacağı idi.
Düzdür, Azərbaycan bunu gizlətmirdi, amma bildirirdi ki, problemi sülh yolla həll etməkdir. Əgər Ermənistan vaxtında torpaqlarımızı işğaldan azad etməyi öhdəsinə götürsəydi, heç müharibə ehtiyac yoxdur. Yəni, onlar məcbur etdilər ki, Azərbaycan hərbi əməliyyatlara başlasın və hərbi əməliyyatlar nəticəsində Azərbaycan hər gün demək olar ki, hansısa bir əhəmiyyətli ərazini işğaldan azad etdirdi. Qalib gələn Azərbaycan əsgərinin mənəvi ruhu idi, torpağa dövlətçiliyinə bağlılıq idi, əlində silah torpağımızı qoruma vəzifəsi idi. Aydın müəllim, Hadrut işğaldan azad olunandan sonra Ermənistan tərəfi başladı dezinformasiya yaymağa ki, Hadrut hələ onların əlindədir. Bu dezinformasiyanın yayılmasının səbəbi nədir? Nəyə görə belə eləyirlər? Hadrut da deyil. Ümumiyyətlə, birinci gündən Ermənistan tərəfi dezinformasiya yaymaqla məşğul idi. Onlar Azərbaycan ordusunun heç bir rədəş əldə etmədiyini və yaxud da ki, əhəmiyyətsiz bir yüksəkliyi təhvil verdiklərini, Ermənistan ordusunun deyək ki, yenidən qruplaşdığı, bir sözlə öz vətəndaşının başını allatmaqla məşğul idi. Və 10 noyabrdan saziş imzalandıqdan sonra isə bir-birlərini yalan informasiya verməkdə ittiham etməyə başladılar. Mən bir momenti də yadda salım ki, həmin dövrdə, Lapindirin özündə də Ermənistan vətəndaşları, bugün Rusiya sülh məramları nəzarəti altında olan Azərbaycan ərazisində yaşayan erməni sakinlər, bunlar Azərbaycan prezidentinə daha çox inanırdılar. Və hətta həmin dövrlərdə bir şəkil yayılmışdı. Deyəsən, Xankəndində bir qrup erməni sakin Azərbaycan televiziyasını tutaraq Azərbaycan prezidentinin çıxışına qulaq asırdılar. Yəni, baxmayaraq ki, onlar yalancı informasiya yaymağa çalışırdılar, amma bununla belə erməni sakinlər Azərbaycan prezidentinə, Azərbaycan mətbuatın yaydığına daha çox inanırdılar. Və təsadüfi deyil ki, indi artıq yavaş-yavaş Ermənistanın müəyyən sakinləri bildirirlər ki, biz o torpaqları qaytarmalı idi, onlar bilir ki, deyildi. Gec də olsa bu etiraf var. Bəli. Mən ilə gəlir ki, nə baxsa onlar etiraf eləməli olacaqlar ki, indiki Ermənistan ərazisindən onlar köçürmə yolda gəliblər. Bu torpaqlar onların tarixi torpağı deyil. Aydın müəllim, bu dezinformasiyalardan söz düşmüşkən, yəni tək Ermənistan tərəfi yox, düşmən dəyirmanına su tökən bəzi xarici jurnalistlər də var. Misal üçün, Simon Pegov kimi jurnalistləri nəzərdə tuturam. Onlara qarşı hər hansı bir tədbir görülürmü? Təəssüf ki, əlbəttə ki, hətta Azərbaycan daxilində belə dezinformasiya yaymaq istəyənlər olur. Bunlar o qüvvələrdir ki, xaricdən maliyyələşirlər. Xaricin tapşırıqlarını yerinə yetirməyə çalışırlar. Hətta indi özündə də vətən müharibəsi dövrünü tamam başqa bir rakusdan qiymətləndirməyə çalışan, Azərbaycan və onun müttəfiqləri arasında nifaq salmağa cəhd edən çıxışlar olur. Və bunlar var və qanun çərçivəsində bunlarla əlbəttə işlənilir. Amma mənə ilə gəlir, əsas odur ki, Azərbaycan cəmiyyəti mütləq əksəriyyətlə öz prezidentinə inandı və onu dəstəklədi. Azərbaycan ordusunun qalibiyyətini dəstəklədi. Adətən hücuma keçən tərəf daha çox itki verir. Amma düzgün hərbi planlaşdırma nəticəsinin itkilərimiz minimum indi. Və həmin dövrdə bir nəfər də olsun Azərbaycan əsgəri fərarlıq etmədi. Bir nəfər də olsun Azərbaycan vətəndaşı panikaya düşmədi. Ermənilər o dövrdə alçaqcasına dinç yaşayış məntəqələrini, Gəncəni, Tərtəni, Bərdəni, hətta Siyəzəni belə vururdular. Bəli. Amma bununla belə vətəndaşlar öz torpaqlarında qalırdılar, öz evlərini, öz həyətlərini, ailələrini qoruyurdular. Və cənab prezident çıxışlarının birində belə bir ifadə işlətmişdir. Budur Azərbaycan xalqı. Bəli. Mənə ilə gəlir ki, dünya Azərbaycan xalqının kim olduğunu görür. Və bugünlər xaricə səfər edən dostlarımız geri qayıtdıqdan sonra bildirirlər ki, səfərdə olduğumuz tədbirlər zamanı biləndə ki, Azərbaycanlanıq,
bizə bir qalib, bizə bir mübariz, bizə bir dünyanı heyrətləndirmiş bir xalqın nümayəndəkiləri kimi baxırdılar. Əlbəttə bu belə də olmalıydı. Bizim tarixən güclü dövlətlərimiz, dəyərli ziyalılarımız, dəyərli liderlərimiz olur. Və Azərbaycan xalqı öz torpağının işğalında qalmasına heç bir zaman razı olmayacaq. Təşəkkür edirəm Aydın müəllim. Bizə bu qələbəni yaşadan Ali Baş Komandana təşəkkür edirik. Silahlı qüvvələrimizə təşəkkür edirik. Azərbaycan xalqına təşəkkür edirik. Çox sağ olun. Və bir daha xatırladım ki, əziz dinləyicilər, bugün Xocavənd rayonunun Hadrut qəsəbəsinin işğaldan azad olunduğu gündür. Ərazi bütövlüyümüz uğrunda canından keçən şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Sağ olun, salamat qalın.